Salam aleyküm, hörmətli izləyicilər. Bizim bugünkü mövzumuz yenə beynəlxalq çot və köhnə çot arasındakı fərqlərdir və növbəti mövzumuz əks hesabların tətbiqi olacaqdır. Hörmətli izləyicilər, qeyd edək ki, bu mövzu mən hesab edirəm ki, bugünkü mühasiblər üçün, maliyyə çotunu tətbiq edən şəxslər üçün kifayət qədər vacib olan mövzudur. Biz bunun şahidi olduq ki, bugün mühasiblərimizin çoxu bu sistemi tətbiq edə bilmirlər və mən belə hesab edirəm ki, hətta o çotun bu intermediate səviyyəsində olan bir hissəsidir. Qeyd edək ki, köhnə çotda əks hesabların tətbiqi yox idi və yaxud da bu şəkildə deyildi. Nədir əks hesablar? Əvvəla əks hesab haqqında bir qısa məlumat vermək istəyirəm. Əks hesab dediyimiz məqsədi nəzarət etmək olan, əsas hesaba nəzarət etmək olan bir hesabdır. Əsas hesaba, hansı ki, istənilən bir əks hesab müəyyən bir əsas hesaba əks olaraq özünü apara bilir. Əks, əsas hesaba əks olaraq özünü apara bilir. Məqsəd nədən ibarətdir? Hər hansı bir əsas hesaba nəzarət etmək. Məsələn, ümumiyyətlə qeyd edək ki, əks hesabları ümumi olaraq 3 qrupa bölə bilərik. Aktiv hesablar və əks aktiv hesablar, əks aktiv hesablar, eyni zamanda öhdəlik və öhdəliyə əks öhdəlik hesablar, kapitala da əks olan hesablar, əks kapital hesablar. Qeyd edək ki, əks kapital hesabların özlərini də bir neçə yerə bilərik. Məsələn, kapitalın özü ilə bağlı olan əks hesablar, eyni zamanda gəlirlə bağlı olan əks hesablar və xərclə bağlı olan əks hesablara bölə bilərik. Nədir bu hesablar? Əvvəla, T hesabda bunu göstərim. Qeyd edək ki, normal aktiv hesablarda əgər artıb azalma, artma solda, azalma sağda isə, əks aktiv hesablarda isə artma sağda, azalma isə solda olacaqdır. Bəs öhdəlik hesabları nədir? Öhdəlik hesablarda uyğun olaraq, əgər normal öhdəlik hesabının artması sağda, azalması solda isə, əks öhdəlik hesabının artması solda, yəni özünü aktiv kimi aparacaq, azalması isə sağda olacaq. Kapital hesabları, eləcə də ən çox istifadə olunan bunların arasında qeyd edək ki, əks gəlir hesabıdır. Bunlarda normalda gəlir hesabının artması sağda, azalması soldadsa, əks gəlir hesabının artması solda, azalması isə sağda olacaq. Yəni, mən ümumi şəkildə əks hesabların özünü aparmasını məlumatını verdim. İndi isə daha detallı əks hesablar haqqında məlumat verək. Hansı hesablar əks hesabdır və biz bunların tətbiqini necə həyata keçirəcəyik? Qeyd edək ki, aktiv hesabların içərisində ən çox istifadə olunan əks hesablar aşağıdakılardır. Ən birinci tətbiq olunan hesab amortizasiya hesabıdır. Biz buna yığılmış amortizasiya hesabı deyirik. Nədir bu hesab? Qeyd edək ki, artıq biz bilirik ki, avadanlıqlar hesabı var. Məsələn, 111 nömrəli hesab var. Bu, torpaq tikili avadanlıqlardır. Bu hesab normalda artması solda, azalması sağdadır. Və bildiyimiz kimi, uzun müddətli aktivlər amortizasiya olunur, köhnəlirlər. Və köhnəldiyi zaman onun azalması baş verir. Məsələn, hər hansı bir avadanlıq qiyməti tutaq ki, 5000 manat bunun dəyəri var. Və il ərzində hesab edək ki, 1000 manat köhnəlir. 1000 manat amortizasiya olunur. Normalda proses belə baş verir ki, 1000 manat bunun kreditinə yazmaqla biz bunu xərclərə yazırıq. Amortizasiya xərci 1000 manat olur. Amma əgər biz istəyiriksə ki, uzun müddətli aktivin dəyərinə nəzarət eləyək, onun ilkin dəyəri azalmasın, o zaman nə edəcəyik? Buna əks hesab açacaq və bunun kreditində deyil, 111-ə əks olan 112 nömrəli hesab açacaq. Adınla qoyacaq yığılmış amortizasiya və amortizasiya hesabı bayaq dediyimiz kimi artma sağda, azalma soldadır. Bu zaman bu 1000 manatı yazacaq məhz yığılmış amortizasiyanın kreditində. Və artıq nə eləmiş oluruq biz? Sınaq balansında həm ilkin dəyərə nəzarət etmiş oluruq, həm də deməli, bunun azalmasını nəzarət etmiş oluruq. Qısa olaraq, mən burada sınaq balansında bunu çəkmək istərdim. Sınaq balansında bildiyimiz kimi bu şəkildə olacaq ki, məsələn, avadanlığın ilkin dəyəri 5000 manat olur və bunun altında əks hesabı olan yığılmış amortizasiya hesabına, yəni 111 budursa, bu 112 nömrəli hesab, əks hesabı kreditdə mənfi 1000 olaraq göstərəcəyik. Və nəticədə nə əldə etmiş olduq? Nəticədə həm ilkin dəyərə nəzarət etmişik, həm azalmaya, həm də eyni zamanda qalıq dəyərinə, hansı ki biz buna uzun müddətli aktivin xalis balans dəyəri deyəcəyik. Bax, qısa olaraq mən uzun müddətli aktivlərin içərisində əks hesabı göstərdim. İndi isə qısa müddətlinin içərisində göstərmək istərdim. Qeyd edək ki,
Kısa müddətli aktivlərin içərisində tətbiq edəcəyim, indi yazacaqlarımdan ən çox istifadə olunan debitor borcları ilə bağlıdır. Məsələn, normalda bilirik ki, debitor borcu hesabımız var. Bu hesab bizə 211 nömrəli hesabdır. Və bunun da artması solda, azalması sağdadır. Debitor borcu, hesab elə bir 4000 manat debitor borcumuz var və bu alacağımız gündən günə şübhəyə düşür. Məsələn, 500 manat bir şübhəyə düşdü, 600 manat bir şübhəyə düşdü. Bu şəkildə davam edir. Şübhəyə düşdükcə biz bunu xərcə yazmalıyıq. Məsələn, 500-ü bir yazdı xərcə, getdi ümidsiz borclar üzrə xərc 500. Növbəti yenidən bir 600 şübhəyə düşdü, 600 kreditdə, 600 ümidsiz borclar üzrə xərcin kreditində. Ancaq biz istəyirik ki, debitor borcunun ilkin dəyərini nəzarət edək. O zaman nə edəcəyik? Biz 218 nömrəli şübhəli borclar üzrə ehtiyat hesabı açacağıq. Və bu hesabın artması burada, azalması burada olacaq. Və bunları burada deyil, biz nə edəcəyik? Yazacaq şübhəli borclar üzrə ehtiyatın kreditinə. Belə biz nəyə nail olduq? Yenə də sınaq balansına baxsaq biz nəyi görmüş olacağıq? Biz debitor borclarının ilkin dəyəri 4000 olaraq burada görəcəyik. Şübhəli borclar üzrə ehtiyatın qalığı isə mənfi 1100 olaraq burada görsənəcək. Eyni zamanda debitor borcunun qalıq dəyərinə də nəzarət etmiş olacağıq. Burada nə qədər qalacaq? 3000 deməli çıxdığı zaman nə qədər olacaq? 2900 manat olacaqdır. Beləliklə, biz debitor borcunun deməli, əks hesabına qısa olaraq izah elədik. İndi isə aktivlərdə vacib olan, lakin Azərbaycanda tətbiqi demək olar ki, olmayan növbəti bir hesab haqqında məlumat verəcəm. Biz, məsələn, normalda mallar hesabını bilirik. 205 nömrəli hesabdır. Bildiyimiz kimi, malların dəyərində azalmalar baş verir. Bu azalmaları da malın kreditində yaza bilərik. Məsələn, tutaq ki, 8000 dəyərində bir malımız var. Bu mal ambarda müxtəlif səbəblərdən oğurlanır, itkiyə gedir və s. Məsələn, tutaq ki, oğurlanır. Tutaq ki, məsələn, 400 manatlıq bir oğurlanma baş verdi. Biz bunu sair xərclərdə hesab edək ki, oğurluq xərci olaraq yazırıq 400 manat. Yaxud itkiyə getdi, zayi etdi, xərab oldu və s. Yenə o adda xərcə yazacağıq. Ancaq növbəti dəfə tutaq ki, bir zay olma baş verdi, 300 manatlıq bir zay oldu. Nə oldu? Yenə 300 manat, məsələn, başqa bir sair xərcə yazdıq. İtki xərcinə yazmış olduq 300 manat. Ancaq istəyirik ki, malların ilkin dəyərinə nəzarət edək. O zaman nə edəcəyik? Mallara hesab açacaq. 208 nömrəli hesabdır və bu hesab, deməli, malların dəyərində düzəlişlər hesabıdır. Malların, daha doğrusu belədir, ehtiyatların dəyərində düzəlişlər. Bu hesab artma sağda, azalma soldadır. Və biz bunu nə edə bilərik? Biz bunu, deməli, həmin bu hesabın 208-in kreditində 700 olaraq yaza bilərik. Və beləliklə nə eləmiş oluruq? Bayaqki kimi sınaq balansında eynən malın ilkin dəyəri də ayrıca görsənəcək, azalmalar da ayrıca görsənəcək və qalıq dəyər də 7300 şəklində görə biləcəyik. Hörmətli izləyicilər, mən bugün sizə əsasən əks aktiv hesabları haqqında məlumat verdim. Növbəti mövzuda sizə əks öhdəlik və əks kapital mövzusu haqqında məlumat verəcəm. Bugünkü mövzumuz bu qədər. Sağ olun, növbəti dərslərdə görüşənədək.